Filmlerde Ayfer incidirsen. Ben niye bu anan incidirsen kızım? Yazık değil mi? Ben hanımla danıştım bugünlerim. Dedim ki gayet anlıyor. Telefon ayağımızdayım. Çıkken eve. Aha. Sen çok ele gayet misin? Ona göre anan inanmır. Çok ele gayet misin? Yani orada çıkıp oturmanın da bir mənası yoktu. Bu aile mena ne de görürsen sen ay Aysun. Mənanı dez gel sana kömək eləyək. Müalicəyə aparaq, müalicə elə. Mənim müalicəyə ehtiyacım yoxdur. Mənim müalicəlik bir vəziyyətim yoxdur. Yaxşıyam. Lançının biridir. Mən o mənim neçə anladı o məni. Necə inana bilərəm mən? Mən sənə inanıram bacım. Mən buna inana bilmərəm ki. Necə inana bilərəm? Mənə deyir ki, sizə deyir Bakıdayam, mənə deyir Yevlaxdayam. Mən nə bilim hardadır? Yəqin ki mənim özümə görə haqlı səbəblərim olub ki, yerdən çıxıb getmişəm. Onlar da mamam deyəcək bilir. Mən bilmirəm, mən bilmirəm. Hə, bilməz axı, səhv eləmir deyə bilmirəm. Yox, bilmirəm. Açıqla da burada, açıqla bilsin. Hər halda anam mən, pis qadın olsa sən təhsil aldırmazdı, qardaşın Türkiyədə oxuyur. Əvvəla mən itkin deyiləm, mən itkin kimi qələmə verirsiniz televizorda. İtkinsən, itkin. Mən işdə olanda sən öz başına çıxıb gedirsən, nəyə görə gedirsən? Düzgün adamsa mən evdə olanda get da. Deyilən ki, kimlə gedirsən? Hara gedirsən, niyə, niyə gedirsən? Nəyə görə gedirsən? Bax, Aysu. Dur gəl, bax efir də yoxdur. Efirdən kənar. Ananla görüş, qızım. Anan getməyəcək burdan. Anan getməyəcək burdan. Sən çünki sən onu o qədər aldatmısan ki, o daha sənə inanmır. Bax sənə kömək. Bura gəlməsə Xoşqədəm xan, xahiş edirəm. Mən burdan ömürlük gedəcəm. Üzümü görməyəcək. Ömrü siləcəm onu. Razı da eləsin elə.